Əgər sən də işləməkdən və dünyadan yorulmusansa, İlahiyyatçı Rüfət Qarayevin İncilər, Elmin Qapısı və Mənəvi Səyahət kitabını elə indi İsra Nəşriyyatdan sifariş et. İstədiyin ünvana çatdırılsın. Hacı, öz müşahidəmi sizinlə bölüşmək istəyirəm. Şəhid ataları niyə bu qədər səbirli və sükut içində olurlar? Allah Resulü buyurur ki, Allah istədiyi bəndələrə hüzün verir. Sevmədiyi bəndələrin isə qəlbini nəşə ilə doldurar. Hansı bəndəsini sevirsə, o sevdiyi bəndənə hüzün verir. Hansı bəndəsini sevmirsə, o bəndənin qəlbini nəşə ilə doldurur. Əslində, Quran-Kərimin ayələrinə baxdığımız zaman görürük ki, ayədə buyurulur ki, güldürən də odur, ağladan da odur. Və yaxud başqa bir yerdə baxırıq ki, siz çox gülürsünüz, amma az ağlayırsınız. İstər gülməyimiz olsun, istər ağlamağımız olsun, bunların hamısına baxırıq ki, kökündə nə dayanır? Gülməyimizin də, ağlamağımızın da, güldürənin də, ağladanın da Allah olduğunun şahid oluruq. Və belə olduğu təqdirdə biz nə etməliyik? Allaha yönəlməliyik. Müşahidələrinizə gəldikdə ki, həqiqətən şəhid ailələri səbirlidir. Allah onlardan bir övlad aldı. Aldığının əvəzində böyük bir lütf verdi, böyük bir iman verdi, böyük bir səbir verdi ki, bu gözlə görsənmir. Amma onların da özünün müşahidəsi var. Övladlarının alındıqdan sonra Allahın onlara verdiyi lütflər, ehsanlar, övladlarını yanlarında hiss etmələri, Allahla bərabər olmaq, Allahı tanımaq, Allah Rəsulunun ətrini duymaq, Əhl-i Beyt imamlarının havasını, ətrini, mühitini duymaq. Bu kimi məsələlər təbii ki, onları səbirli edir, təmkinli edir. Bir çox şəhid ataları, şəhid anaları var idi ki, onlar İslamdan, imandan xəbərləri yox idi. Amma övlad itkisindən sonra cism olaraq övladlarını itirməkləri onlara məna olaraq çox böyük bir şeylər qazandırdı. O övladı almaqla Allah onlara özünü verdi. Övladı almaqla Allah onlara Rəsulunu verdi. Övladı almaqla Allah onlara Həzrət Hüseyni verdi, Həzrət Həmzəni verdi. Və onları öyrəndikcə, oxuduqca, onların həyatlarına üst tutduqca təbii ki, insan səbirli olmaya bilməz. Təbii ki, təmkin olmaya bilməz. Bu da Allahın bir lütfü və ihsanıdır.